Bizim orta məktəbdə o keçilən fənlərin də məqsədi ondan ibarətdir ki, şəxsiyyətin formalaşması üçün məsələn düşüncə tərzinin olması, analizin olması çox vacibdir. Zaman gəldi və məlum oldu ki, biz ki dərslərdən qaçırdıq və yaxud dərsləri eləmirdik və yaxud da yalandan qiymət yazırdıq, nəticə itibarilə analiz eləməyi, xəbəri oxuyub da haqqında ətrafında fikirləşməyi bacarmayan bir kütlə ilə rastlaşmışıq bugün. Artıq oxumaq, təhlil etmək qabiliyyəti belə yoxdur və ona görə də hər deyilən fikri gerçək kimi qəbul edirlər və koronavirusun həm də bir xəstəlik olaraq vahiməsi biraz da artır. Biz buna adi xəstəlik kimi baxıb sağlam təfəkkürlə mübarizəyə başlasaq, daha tez sağala bilərik, ətrafımızdakılar da sağalda bilərik. Lakin dediyim kimi, təhlildən uzaq, müzakirəsiz, heç bir analiz aparmadan, ancaq deyilən fikirlərə kimsə belə dedi, o sözə inanıb həyatını qurmaq və yaxud da koronaya qarşı belə deyək, silahlarını atıb, tərk silah olub, qarşısında durmaqla biz ucuzacağıq. Bütün hallarda istəyir koronavirus olsun, istəyir ümumiyyətlə ayrı xəstəliyi olsun, ya da heç bir xəstəliyi olmasın. Ya 21-ci əsr artıq intellekt dövrüdür. Biz sənaye inqilabının neçənci mərhələsini yaşayırıq, amma daxilən, içdə hələ daş dövrünün insanıyıq, hələ daş dövrünün insanının instinktləri ilə yaşayırıq. Təfəkkürümüz dəyişsə belə bəzən hisslərimiz, hiss adlandırdığımız duyğularımız hələ də köhnə qaydalarla işləyir. Demək, yenilənmək lazımdır. Yeni dünyanın tələbi budur. Ya yeniləcəyik, yenilənməliyik, yeni olmalıyıq, ya da ki ona yeniləcəyik, yəni ucuzacaq. Baxın, hansı sərf edirsə onu seçin. Görüşərik.